Salam xanımlar, deməli mənim WhatsApp-ımda olan bir neçə xanıma göndərdim. PDF-ni və kimsə arzu edərsə yaza bilər, onun üçün də göndərərəm. Baxar, deməli bu möhtəşəm bir kataloqdur və bilirsiniz ki, 2 həftə mən nəzərinizə salım ki, 2 həftə sürəcək. Baxın, burada da yazılıb. Qara cümə bilirsiniz, bizdə şirkətimiz bizim cüməmiz olduğu üçün rəngli cümə adlandırılır və 2 həftə ərzində görünməmiş endirimlər görəcəksiniz bu kataloqda. Çox sevdiyiniz, ala bilmədiyiniz bir məhsulları siz artıq bu kataloqda sınaya bilərsiniz, baxa bilərsiniz. Və mən PDF-ini göndərdim bir neçə xanıma, unutduqlarım da ola bilər. Siz özünüz yaza bilərsiniz WhatsApp-da gördüyünüz anda. Mən sizə göndərərəm, baxarsınız. Arifleyim sevərlər, Arifleyim məhsul sevərlər, həm partnyorlar, həm istifadəçi partnyorlarım da əlbəttə ki yararlana bilər. Öz şəxsi mağazası olan daxil olub oradan da əlavə ikinci addımda siz eksklüziv onlayn aksiyalardan da yararlana bilərsiniz. Orada çoxlu endirimlər vardı. Kataloqdan əlavə də orada da endirimlər vardı. Və burada möhtəşəm ətirlər görürsünüz. 50%, 60%, 50%, 60% və əlavə də mağazanın özündə 70, 80, 90% endirimli onlayn aksiyalarda məhsulları görə biləcəksiniz. Və hər endirimli məhsulun yanında siz baxın burada 60% endirim vardı. Bu 5-1-də olan tuşdur. Möhtəşəm bir tuşdur. Wanderlust XXL, yəni çox uzun və həm qidalandırır və qiymətinə baxın 21.40 amma 8.29-da satılmaqda olacaq. Kimi mağazası vardı. Əlavə də 23% endirim qazanmış olacaq. Demək olar ki, çox su qiymətə gəlmiş olacaq. 55% endirimli pomadalar. Hər rəng, rəngli, gümüşü, parlaq, kim necə istifadə edirsə, necə deyim, yəni donuqlaşdırıcı, parlaq, hər rəng 60% endirimli pomadalar, Zivan seriyasından, ondan sonra 50% endirimli bu cür kremovi balzamlar, bunlar gümüşü, bunlar yenidir, metal effektli donuq dodaq boyaları, baxın bu cür, hər kəs öz rəngini seçə bilər. Çox-çox bahalı pomadalardır bunlar. Biz bilirsiniz ki, bizim pomadalarımız tam naturaldır. Hətta yeyilə biləcək dərəcədə naturaldır. Natural ingredientləri vardır. Heç bir zərəri yoxdur. Hətta dodağı malicə eləyir, dodaq dərisini malicə eləyir. Mənim ən sevdiyim Jordaniya. Mən Jordaniya pomadalarını çox sevirəm və onları istifadə edirəm. Bu cür kremovi pomadalardır. Sanki rəngli bir krem vurmuşuz dodağımızı. Həm qidalandırır, həm də gözəl nəticə verir dodağımıza. Abiyon verir. Yəni bizim pomadalara doğrudan da söz yoxdur. Ona görə istifadə edib bilərsiniz. Bu cür 55% endirimli tonal kremlər möhtəşəm Jordani Boss seriyasını hamınıza tövsiyə edirəm qızlar. Sonra özünüz də mənə deyəcəksiniz ki, sağ olun. Çünki möhtəşəm bir həm qidadır, həm görüntüdür. Parlaq, svejit, təmiz dəri, gözəl dəri. Belə necə deyim, şkatulka eləyirlər xanımlar. Onları çox mən sevmirəm. Üz dəri daim nejni və gözəl görsənər. Qadınsı, gözəl, parlaq və natural görsənər, sağlıqlı görsənər. Belə tuşlarımız Jordani Gold seriyasını mən hər zaman tövsiyə edirəm, çünki mənim ən sevdiyim seriyadır. Jordani Gold, Novich, bilirsiniz də mənim paylaşımlarımdan, bilirsiniz ən sevdiyim xətlərdir. Eklat ətrinin qiymətinə baxın, 74.65-dən 30 manata endirimi vardı, 30.50-yə. Kimi mağazası vardısa, o daha da bir endirim qazanır, hardasa təxmini 24 manata bunu əldə etmiş olacaq Eklat ətrini. Ondan sonra əslində mən bütün kataloqu sizə göstərmək istəmirəm, sıxıcı olmasın deyə. Kim marağını çəkirsə mənə bir cəmə yazsın, mən ona göndərim PDF-i, başdan ayağa hamısını vərəq olaraq baxsın, endirimlərə də baxsın. Baxın, burada real qiymətin üzərinə daim xətt çəkilir endirimdə olanda, qırmızı ilə onun endirimi yazılır, aşağıda bonus balı yazılır, yəni şirkətin valyutası ilə olan qiyməti yazılır və əlavə də kimin yenə də deyirəm mağazası vardır, bundan da aşağı qiymətə əldə etmiş olur. Hardasa bu ətir 17-18 manata düşmüş olur, Lucy ətri kimi mağazası vardırsa. Əkiz söz mağazasını aça bilər və bu cür bizim kimi daha da bir endirimlərdən yararlana bilər. Bu ətirlər də çox gözəldir. Bu ətirdə möhtəşəm ətirlər. Bəylər üçün ətirlər. Çox-çox-çox dəhşət endirimlər vardı bu kataloq. 2 həftə sürəcək, onu da nəzərinizə çatdırım ki, 2 həftədən sonra bağlanacaq. Tələsmək lazımdır. Bu cür ətirlər də çox gözəl çərçivəlidir. Hədiyyə də verə bilərsiniz. Və o çərçivədən çıxartdıqdan sonra çərçivəni atmışsınız. Öz şəklinizi yerləşdirib istifadə edə bilərsiniz. Çox gözəl, müasir bir çərçivələrdir və həqiqi ağacdandır, həqiqi odunlandır. Burada hər bir məlumatı da vardır. Bu cür gözəl qablaşması var və çox da gözəl iyisi vardır. Yəni bunun iyisini sevməyən xanım ola bilməz. Yəni mümkünsüzdür. Hər kəs əldə etsin. Bu ətirlər çox baxın 97.75, 73 manata endirimdədir, 51 manata endirimdədir. Daha da bir endirim qazanmış olursunuz əlbəttə ki. Və hədiyələr də hər zaman olur. Bu ətri əldə edənə bu krem hədiyə gəlmiş olacaq. Baxın kremin qiymətinə və o hədiyə olmuş olacaq. Bədən kremi hədiyə. Deməli, bunu siz əldə edəcəksiniz bu qiymətə. Mağazası olan bir əlavədə endirim qazanmış olacaq 47 manata yaxın. Amber ətir, Amber ən gözəl ətirlərdən biridir. Qış ətirlərinin möhtəşəm iyisi var. Möhtəşəm, oyan buyan yoxdur. Və baxın, Amberi tez-tez, 2-2 hətta mən deyirəm ki, 2-2 alın Amberi. Çox endirimdədir Amber. Yəni belə möhtəşəm kataloqdur yenə ətirlər. Bədən ətirləri bunların plasması da kimidir, amma bərk plasmasıdır. Və bu sırf bədən üçün püskürtməkdir. Bədənə gözəl iyi gəlsin deyə.
Yenə baxın ətirlərin qiymətinə. Valeria ətri ən sevdiyim ətirlərdən biri. Siyə ətri, Valeria ətri konsentrasiyalı güclüdür və konsentrasiyalı az olan ətirlər də vardır. Çünki tez-tez freşlənmək istəyirsə. Yəni kataloq boldur, doludur. İçində o qədər indirimlər var ki, yəni siz sevdiyiniz, istifadə etmək, hər zaman istədiyiniz, amma ala bilmədiyiniz, bilirsiniz, zərifləyən məhsulları çox dəyərlidir. Və onun üçün də dəyərli olduğu üçün də əlbəttə ki, qiyməti də ucuz bizdə heç nə olmur. Sadəcə indirimlə ola bilər. Ucuz heç nə yoxdur. Ucuz məhsula pul verməyə dəyməz. Heç bir zaman siz özünüzə ziyan vermiş olursunuz. Həm ekonomiyadan, həm büdcənizə, həm dərinizə, həm sağlığınıza, sintetik məhsullar istifadə edirsə, sağlığınıza, hər bir yerinizə siz ziyan vermiş olursunuz. Amma bahalı məhsulları bəzən bu cür indirimlərə düşəndə əldə edin ki, siz də fərq görün, belə deyim, fərq görün istifadə etdiyiniz məhsullarla bu məhsullar arasında. Baxın, belə gözəl upakovkalar vardı, hədiyəlik. Bunlar da üçü birində, baxın, bunu sifariş etdikdə, plus bu, plus da yanında hədiyə paketi. Cəmi siz bu qiymətə əldə edə bilərsiniz. Üçünü bir qiymətə. Hətta çox aşağı qiymətə, üç hədiyəni yarı qiymətə əldə edə bilərsiniz. Jordani Gold bədən üçün ətir və onun hədiyəlik upakovkası eynisindən də bəylər üçün də mövcuddur. Və kiməsə üçün hədiyə istəyirsinizsə, bu cür bağlama qiymətinə baxın, hədiyə upakovkanı, amma endirim qiymətinə də baxın. Gözəl, ona görə də çox xüsusi tariflənmə məhsulları sadəcə indirimə düşür, ucuz seçimə yoxdur. İndirimli məhsullardan yararlana bilmək üçün siz bu fürsəti əldən verməməlisiniz, bu cür fürsətlər düşəndə. Baxın, 24.5 olan bu qaş üçün ten effekti verir. Pomada kimi vurulur, biraz qaşda qalır, sonra dönür ten olur. Ten effekti verən 5 dəqiqəyə gözəl qaşlar əldə etmiş olacaqsınız və gün boyu qaşınızdan getməyəcək. Suya da davamlıdır, istəyirsiniz nə ilə silirsiniz, getməyəcək. O gedəcək, o zaman ki, nə zaman artıq siz onu yuyucu vasitələrini yuyacaqsınız, o zaman gedəcək. Qaş pomada adlanır, hər rəngi, 3 rəngi də vardır, hansı rəngi istifadə edirsinizsə, belə başlığı vardır, yumuşaq tisti, ten effektinə dönmüş olur. Mən hər zaman onun reklamını sizə aparmışam, göstərmişəm, öz üzərimdə də göstərmişəm. Baxa bilərsiniz mənim o kanallarımda. Bu da belə. Çox-çox, yəni bildiyiniz ərkliyin məhsulları çox indirimdən əldə edə bilirsiniz. Adenzey mənim ən sevdiyim, çox möhtəşəm dərini o qədər sağlıqlı göstərən Adenzeyə olan nəmləndirici və bir balaca tonal qarışıq olur. Evdə də dərinizi pürüzsüz göstərməyiniz üçün belə paletlər vardır, tenlər, hansı ki bu palet, maqnitli paletləri özünüz alırsınız və rənglərinizi özünüz seçirsiniz, yapışdırırsınız, arxasında maqnit vardır. Rənglərinizi özünüz seçirsiniz, bitdi, atırsınız, yenisini alırsınız, yapışdırırsınız. Bax bu cür gözəl tenlər o qədər gözəl görsənir ki, göz qapaqlarında doğrudan da gün boyu da qalıcılığı olur, primerlərlə vuranda çox qalıcılıq olur və çox gözəl canlı görsənir. Sanki o çox rumyana kimi çox gözəl göz qapaqlarında görünür. Hər dəfə bizdən soruşurlar, biz vuranda, mənim qızlarım, mən vuranda bu tenlər nə tenidir? Bu cür hədiyələr var, laklarımız var. Oy da, bunlar dəhşət çox bahalı məhsullardır, bilirsiniz. Amma hal-hazırda baxın, 56 manat 80 qəpik olan 26-75-ə yendirilibdir. Alıb istifadə edib nəticəsini görəcəksiniz. Yana bayaq bizim gəldiyimiz dedi ki, mən hər zaman başqasını istifadə edirdim. Yanaqlarında səpçi olurdu, amma bunları istifadə edirəm. Heç bir səpçi olmur, çox gözəl görünüm olur və soruşurlar məndən ki, yanaqlarınızı nə istifadə edirsiniz. Ona görə alın, istifadə edin, baxın, özünüz qərar verin. Görəcəksiniz özünüz. Deyəcək, 100 dəfə danışmaqdandırsa, kimdənsə eşitməkdəndirsə, bir dəfə sınayıb baxmaq lazımdır. Və burada bu cür belə məhsullar vardır, hansılar ki, həm tendi, həm də qaşa istifadə etmək olar. Belə alın, çox endirimli katalıqdır deyə alın, nəticəsini görün. Ondan sonra əlbəttə ki, biləcəksiniz ki, doğrudan da biz doğru məhsula pul verməliyik ki, bizim qazancımız olsun o ekonomiyada və yararlı düzgün məhsul istifadə edək. Baxın, ən super, bunu mən biz evdə bəlkə də 5-ci SPF 50-də istifadə edirik və hər zaman endirmə düşəndə yararlanmışıq, bu dəfə də mütləq alacaq. Baxın, qiymətinə 53 manatlıq məhsul 28.50-yə və kimin, yenə də deyirəm, mağazası vardır, daha bir 23% endirim qazanmış olur brend partner olduğu üçün. Çox gözəl SPF-dir və teksturasından özünüz görəcəksiniz və qadınlar, mən məsələn burada bilmişəm ki, SPF nə deməkdir, mən bilmirdim, ümumiyyətlə heç də qorunmamışam, bilmirdim. Kəş vaxtında, zamanında bilərdim və SPF istifadə edərdim. SPF bizim həyatımızda, bizim dərimizin belə deyim, qocalmağın qarşısını alan yeganə vasitədir və bu sırf SPF-dir. Heç bir qatqı olmadı, sırf SPF kremdir. Siz makyaj altı da, dəri altı da istifadə edib, üzərindən də nə istəyirsiniz istifadə edə bilərsiniz. Və günəşdən, şüalardan hər bir şeydən qorumuş olacaq sizi. Dəriyə qulluq vasitələri isə, mən sizə hər zaman demişəm, danışmışam, kim ki mənə diqqətlə izləyirsə, Novich xəttini bütün qadınlara mən tövsiyə edirəm. Almayın özünüzə, necə gəldi məhsullar, yığın, bir dəfə bu cür dəstlər alın, bu cür dəstləri istifadə edin, ləkələrə qarşı olan dəstlər, təravətləndirici dəstlər, yaşa uyğun qırışların azaltması və yaxud da ləngitməsi, bərpa etməsi üçün bütün dəstlər, bu mənim istifadə edəyim dəstlər 40 yaş üstüdür, bu 50 yaş üstüdür, 60 yaş.
Bu yeni bizim yeni Novich dəstimizdir. Dəst olaraq mən sizə tövsiyə edirəm. Tək-tək də ala bilərsiniz əlbəttə ki. Amma dəst olaraq siz daha bir nəticə, daha düzgün dolğun nəticə görmüş olacaqsınız və dərinizdəki dəyişimi özünüz şahidi olacaqsınız nəticənizdə. Probniklər də əvvəldən alıb baxa bilərsiniz ki, dərinizə ola bilər düşər, düşməz və ya allergik problemi olar, olmaz. Çünki bunlar təbii çiçəklərdən əldə olunandır. Təbii ingredientlərdir və allergiyası olan insan bilər ki, deyək ki, məsələn bu həssas dərilər üçündür. Bu ümumiyyətcə ən həssas dərilər üçündür. Uşaq dərisi kimi olan həssas dərilər üçün, xanımlar üçündür. Bu heç bir allergiya reaksiyası verməsi mümkünsüzdür. Və reaksiya verdikdə də bu məhsulu necə deyim, günahı olmur. Sizin dərinizdə problem olur. Ən bahalı, ən ucuz da vursanız, əgər allergiyanız varsa olmuş olacaq. Amma bu məhsul sırf onun üçün nəzərdə tutulub ki, həssaslığı azaldır, dəri qızartıları olur, yəni nəsə baş verirsə, bu ona çox yardım edir. Mən də bu dəstəni götürmək istəyirəm. Əlbəttə ki, məndə heç bir problem olmur Novich dəstələrinə və yaxud hər hansı bir kremə qarşı mənim ümumiyyətlə allergiyam yoxdur və mən çox yaxşı nəticə görürəm. Bir neçə Novich xətlərinə də istifadə etmişəm. Amma elə insan da var ki, əlbəttə ki, onda nəticə verir. Allergik nəticə bəzən olur, hər zaman olmur. Onun üçün nümunələr vardır, alırsınız, istifadə edirsiniz, baxırsınız. Baxın, iltihaba qarşı parıltı verir, ləkələrə qarşı, sızanaqlara qarşı. Bu cür vasitələr başqa yerlərə getməyə gərək yoxdur. Onların hamısında qatqı var. Onlar hamısı qatqılıdır. Çalışın düzgün məhsula istifadə edin. Bu cür yağlar, bir neçə yağın birləşimindən əldə olunan bu serumlar çox gözəl dərini qidalandırır. Dərinin belə deyim, bir var daxili vitaminlər, bir də var ki, dəri vitaminləri. Baxın, bu kapsulalar o dəri vitaminlərinə aiddir, o çətindən. Çoxdur, Novich xətti möhtəşəmdir və əvəz olunmazdır, belə deyim. Siz buna aşıq olacaqsınız və ömürlük hər zaman istifadə etdiyiniz olacaq. Onun bir çantası da vardır, çantasını da əldə edib, içində ayrıca saxlaya bilərsiniz. Boyun və dekolte, kimin boynunda və dekoltesində güclü qırışlar varsa, bu kremə biz hətta HL taraşla adlandırırıq. Boyun və dekolte üçün möhtəşəm bir vasitədir Novich xəttindən. Belə, yəni yenə də ev üçün lazım olan sabun, diş şotkusu, diş pastası, uşaqlar üçün əl sabunu, ayaqlar üçün qoxusu iyi gələn qolaltı antiperspirantlar, bu cür baxın, saç üçün möhtəşəm bu dəst, cəmi 16.50, bu çox təbii və baxın birləşimlərə gözəl, çox gözəl bir iyisi vardır, möhtəşəm saçları qulluq üçün vasitələr. Hər bir şey mən sizə bir-bir PDF-i göndərim, kim istəyirsə, kimə göndərmədimsə, desin, baxsın və tövsiyə alsın, tövsiyələrimdən düzgün tövsiyə ediləndə, düzgün istifadə edəndə maksimum nəticə alacaqsınız və Optimals seriyası da möhtəşəmdir və hər kəsin büdcəsinə uyğun ala biləcək dərisini qidalı, gözəl, parlaq, nəticə verən və öz dərinizi sevəcəksiniz hər cüzəyə baxanda dəyişimi də özünüz görəcəksiniz. Optimals seriyası da mükəmməldir. Baxın belə, yəni bu kataloq qaçmaz. Bu cür kremlər bu hər kəsin çantasında olmalıdır. Bəylər, xanımlar, uşaqlar hər kəsin E vitamini və balmumu vardır tərkibində və əlavələrdə qatqılar vardır. Deyək ki, nar yağı, gül yağı və böyükən, yəni bir çox var və görün baxın 8 manatdan 8.40-dan hansı qiymətdə siz əldə edə bilərsiniz bu möhtəşəm Ariflame-in ilk məhsuludur. Belə deyim, ən çox satan məhsuludur və Ariflame-in yaşıdır, 55 yaşı vardır və doğrudan da istifadədən sonra görəcəksiniz ki, nə üçün bu qədər sevilibdir. Saçınıza da istifadə edə bilərsiniz, qaşınıza da, dirsəklərinizə də, kutikulalarınıza, hansı tərəfdə dərini yumuşatmaq istəyirsinizsə, hər dürəsinin imdadınıza çatacaq, köməyinizə barmağınız yandı, cızıldı, nəsə baş verdi. Siz bunları istifadə etdiyisə görəcəksiniz nəticələrini və çox nəticə, çox geri dönüş gördüm mən tövsiyə edəndən sonra, çox xanımlar mənə geri dönüş etdi və əlavələr də özlərinin sınadıqları bir təcrübələrdən danışdılar. Saç qıran varsa saç da ona belə yardım edir. Saçın uclarında qaşlarını seyrətsə ona belə yardım edir. Qaşlar çoxalır. Kirpiklərdə problem varsa, kirpiklərin dibində problem varsa, göz ətrafı qırışlar üçün də çox gözəldir vasitədir. Hər zaman çantanızda böyük bir şey götürməyə gərək yoxdur. Atırsız çantanıza bir yerə gedəndə əlinizi yumşatmaq, haranı yumşatmaq istəyirsinizsə buna istifadə edirsiniz və yaxud nəsə baş verdisə mükəmməldir bir sözlə. Yenə də deyirəm, bütün kataloqu göstərib sizi sıxmaq istəmədim. Əgər ki istəyirsinizsə baxmaq, yararlanmaq deyin, mən sizə göndərim və tövsiyələrimi də verim. Geri dönüşləriniz olsun. Əsas da mənim odur ki, sizin möhtəşəm geri dönüşləriniz olsun. Yazasınız ki, doğrudan da mən çox gözəl nəticə aldım. Buna mən çox sevinirəm. Sağ olun, təşəkkür edirəm. Qulaq asdığınız üçün.